Allah Hüseyinçiləri var eləsiniz, sağ olasın, Allah kömək eləsin. Nə yaşıyor elə inşallah. Allah sizi salamat edəsin. İnşallah salamatçılığımız üçün Hüseyin məktəbində sabit qədəmlərdən olmağımız üçün bir salavat deyək. Ya Mehdi gel, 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 ya Mehdi gel. Aşıkların ağlar kalıp, gülü solmuş bağlar kalıp. Aşıkların ağlar kalıp, gülü solmuş bağlar kalıp. Mehdi gel, ya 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 Mehdi gel. Zamanın sahibi bir gün gelir inşallah. Zamanın sahibi bir gün gelir inşallah. Ağlayan gəmli könüllər gülər inşallah, gələr gözümüzün yaşın silər inşallah. Qanlar düşüb, qırğın düşüb, cümlə bəşər yorğun düşüb. Qanlar düşüb, qırğın düşüb, cümlə bəşər yorğun düşüb. Məzlumilər qaçqın düşüb, məzlumilər qaçqın düşüb. Yaldəldə torpaqlar qalıb, oradan ötən çağlar qalıb. Yad əldə torpaqlar qalıb, oradan ötən çağlar qalıb. Ya Mehdi gəl, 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 ya Mehdi gəl. Aşıqların ağlar qalıb, gülü solmuş bağlar qalıb. Aşıqların ağlar qalıb, gülü solmuş bağlar qalıb. Ya Mehdi gəl, ya Mehdi gəl, ya Mehdi gəl, ya Mehdi gəl. Şairlər gəlsin bura inşallah, aydın. Şairləri başımıza dönür. Kafirlərin məhv et bütün tədbirlərin. Gəl kəs başın kafirlərin, məhv et bütün tədbirlərin. Qır məhbəsin zəncirlərin, qır məhbəsin zəncirlərin. Zindanda dustaqlar qalıb, əl qolları bağlar qalıb. Zindanda dustaqlar qalıb, əl qolları bağlar qalıb. Ya Mehdi gəl, ya Mehdi gəl, Mehdi gəl, ya Mehdi gəl. Aşıqların ağlar qalıb, gülü solmuş bağlar qalıb. Aşıqların ağlar qalıb, gülü solmuş bağlar qalıb. Ya Mehdi gəl, ya Mehdi gəl, ya Mehdi gəl, ya Mehdi gəl. Dön gəl, dön gəl ey gözümün nuri. Bu gözlər səni gözlər, həsrətdə qoyub çəkdiyin izlər səni gözlər. Biz tək deyilik biz kimi yüzlər səni gözlər. Səndən qaçacaq gizlənəcək ya Mehdi. Əyri olanlar əmma nə qədər vardısa düzlər səni gözlər. Əmma nə qədər vardısa düzlər səni gözlər. Ürəy dözmür həsrətinə, ya Mövla, ya Mehdi. Tez gəl Əli hörmətinə, ya Mövla, ya Mehdi. Ürəy dözmür həsrətinə, ya Mövla, ya Mehdi. Tez gəl Əli hörmətinə, ya Mövla, ya Mehdi. Düzdür sənin çox razıdır Xaliq əskərlərindən. Ağam nə olar götür bizi layiq əskərlərindən. Düz
əşkərlərindən Ağam nolar götür bizi layiq əşkərlərindən Hansı bir kəs olar sənin sadiq əşkərlərindən Xoş o kəsin qismətinə Ya Mövla, ya Məhdi Hansı bir kəs olar sənin sadiq əşkərlərindən Xoş o kəsin qismətinə Ya Mövla, ya Məhdi Ürək dözmür həsrətinə Ya Mövla, ya Məhdi Tez gəl Əli hörmətinə Ya Mövla, ya Məhdi Ürək dözmür həsrətinə Ya Mövla, ya Məhdi Tez gəl Əli hörmətinə Gözlər daha nur Eylə zuhur Gecə gündüz dilərük Eylə zuhur Eylə zuhur Sən ey İslam günəşi Yüksələcəksən dedilər Zülmətin bağrını axır Dələcəksən dedilər 313 nəfər ilə Gələcəksən dedilər Dört yanında neçə qılman neçə hur Eylə zuhur, gözdə düş qalmadı gözdə daha nur Eylə zuhur, sənə qurban canım et Qəbul həmin qurbanı Ay olum mən belə lütfün kərəmin qurbanı Başım olsun o mübarək qədəmin qurbanı O qədəm ki, varar addımda uğur Eylə zuhur Gözdə düş qalmadı gözdə daha nur Eylə zuhur Biz əli aşiqləriyük Şiələr aşinamızdur Həsən bizim ağamızdur Hüseyn bizim ağamızdur Biz əli aşiqləriyük Şiələr aşinamızdur Həsən bizim ağamızdur Hüseyn bizim ağamızdır Biz bir eşqin xəstəsiyük Tez gəlməyin şəfamızdır Geçsin hər kəs hacətinə Ya Mövla, ya Məhdi Biz bir eşqin xəstəsiyük Tez gəlməyin şəfamızdır Geçsin hər kəs hacətinə Ya Mövla, ya Məhdi Ürək dözmür həsrətinə Hörmətinə Ya Mövla, ya Məhdi Yürək dözmür həsrətinə Ya Mövla, ya Məhdi Tez gəl Əli hörmətinə Ya Mövla, ya Məhdi Səslər müsəlmanlar sizi Ya Muhammed, ya Əli Səslər müsəlmanlar sizi Ya Muhammed, ya Əli Haqqın özü, haqqın gözü Ya Ali, haqqın özü, haqqın gözü Ya Muhammed, ya Ali Səslər müsəlmanlara Müsəlmanlar Əmir əl-Möminin şiyələri Həzrət Əlinin aşiqləri Ay Allahu Əkbər deyib baş kəsənlər yox ha Allahu Əkbər deyib terror edənlər yox Sülh sevənlər Bax bu kəslər Görə indi Qardaşlar, böyüklərdən belə görmüşük. Bir evdən çıxanda, bir əskər gedəndə Quran altından keçirlər. Deyərdilər, get bala, Allah Muhammed, Əli köməyin olsun. Biz eşitməmişik ya, Allah Muhammed, Ömər köməyin olsun. Nə bilim kim? Bizə lazımdır. Kimdir? Öz dərdi kəmi. Əli köməyimiz olsun. Görək müsəlmanlar, necə deyər ya Muhammed, ya Əli? Səslər müsəlmanlar sizi Ya Muhammed, ya Ali Səslər müsəlmanlar sizi Ya Muhammed, ya Ali Haqqın özü, haqqın gözü Ya Muhammed, ya Ali Səslər müsəlmanlar sizi Ya Muhammed, ya Ali Haqqın özü, haqqın gözü Ya Muhammed, ya Ali Bizlərdən olmuş
eşsizlere her vaxt tərəfdar bəndələr biz bir xətakar bəndələr biz bir günahkar bəndələr bizlərdən olmuş sizlere her vaxt tərəfdar bəndələr biz sizin şəfaətə daim ümid var bəndələr biz bir xətakar bəndələr biz bir günahkar bəndələr Allah bağışlasın bizi ya Muhammed ya Ali Allah bağışlasın bizi ya Muhammed ya Ali Sesler müsəlmanlar sizi ya Muhammed ya Ali Hakkın özü hakkın gözü ya Muhammed ya Ali Hakkın özü hakkın gözü ya Muhammed ya Ali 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 Şuar tək dillərə verməyək biz torpaqları namərdlərə yadəllərə olar ki azadlıq sözü düşsün şuar tək dillərə verməyək biz torpaqları namərdlərə yadəllərə kimlər bizi qaçqın salıb məskun edibdir çöllərə Kimlər bizi qaçqın salıb məskun edibdir çöllərə Sınsın beli çöksün dizi ya Muhammed ya Ali Sınsın beli çöksün dizi ya Muhammed ya Ali Səslər müsəlmanlar sizi ya Muhammed ya Ali Səslər müsəlmanlar sizi Ya Muhammed ya Ali Hakkın özü hakkın gözü Ya Muhammed ya Ali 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 Əlidən ayrı salmasın. Bəli, bu ölkə Əmir Əl-Möminin şiyələridir.